gün məhkəmədə sonuncu şahid var mənim işim üzrə. Üç şahiddən biri sonuncu Gülnar Muradova gəldi ifadə verdi. Yəni ki, Gəncəyə keçmiş polis rəisi Rasim Hüseynin köməkçisi olub. O ifadəsində istintaqda verdiyi ifadəni təksib etdi. İlk olaraq bildirdi ki, mənə qarşı heç bir şikayət yoxdur, yazılarımda heç də qorxulu bir şey görmüyüb. Sonradan isə hakim istintaqda verdiyi ifadəni elan edəndən sonra bu başı ilə ancaq təsdiqləmək zorunda qaldı. Mən məhkəmə prosesində gözləntim, belə deyənmərəm konkret gözləntim nədir. Bu, bilirəm ki, söz və ifadə azadlığı üzərində qurulmuş bir məhkəmədir. Yəni, burdan nəsə gözləmək mənim işim deyil. Mən sadəcə burada müdafiə olmağa çalışıram və günahsız olduğumu sübut eləməyə çalışıram. Siz özünüz hesab edirsiniz ki, sizin yazdığınız yazılarda dövlət əleyhinə çağırış var? Mənim yazılarımda ümumiyyətlə dövlət əleyhinə çağırış yoxdur. Orada sırf, məsələn, nə vaxtdan görülüb ki, bir polis rəisi ilə icra başçısının münaqişəsi dövlət əleyhinə çağırışdır? Harda görülüb ki, icra başçısından narazılığı dövlət rəhbərliyinə çatdırmaq dövlət əleyhinə çağırışıymış? Mən bunları başa düşə bilmirəm. Ekspert bunları amma çağırış hesab edir. Və maraqlı budur ki, ekspert bu gün əlavə şahid kimi ifadə verdi məhkəmədə Bəxtiyar Əliyev. Elmlər Akademiyasının fəlsəfə üzrə, hüquq üzrə fəlsəfə doktorudur. O bildirdi ki, bu yazıları keçmişdə də yazsaq, keçmişdə yazılmış olsa belə, Gəncə hadisələri dövründə yazmaq dövlət əleyhinə çağırış hesab oluna bilər. Amma konkret çağırışın nədən ibarət olduğunu bildirmədi. Onu da xatırladım ki, mənlə bərabər mənim iki həmkarım da eyni maddələrlə mühakimə olunur. Bu, bir Basta İnfo saytının rəhbəri Mustafa Hacıbəyli, eyni zamanda Tərəf İnfo saytının başı redaktoru Nurəddin Xoca. Və onların hər ikisində, məndən başqa hər ikisində ekspert rəyin Bəxtiyar Əliyev verir. Və Bəxtiyar Əliyev bütün rəyində eyni rəy verir. Bir cümləsi də belə fərqli deyil. Yəni bu ekspertimiz, hörmətli alimimiz 3 jurnalist haqqında, 3 başlıca doktor haqqında başqa-başqa yazılar, 6 yazıdan ibarət, 6 yazı ilə bağlı eyni rəy verir. Və məhkəmədə də bildirir ki, bir cümlə ilə də 10 nəfər haqqında da belə rəy vermək olar. Digər tərəfdən Bəxtiyar Əliyev, vəkilim Elçin Sadıqovun suallarına cavab verərkən bildirdi ki, bunun belə deyək də rəy yazdığı sahə, ekspert rəy yazdığı sahə Azərbaycanda çox yenidir, hələ təşəkkür tapmamış bir sahədir. Belə başa düşürəm ki, biz jurnalistlərin üzərində bu sahənin inkişafı üçün eksperimentik biz. Siz özünüz hesab edirsinizmi ki, sizin sizə qarşı olan bu məhkəmə prosesi bir növ yazılarınıza qarşı, sizə qarşı yönəlmiş bir qərəzçilikdir? Bunlar mən düşünmürəm ki, Gəncə hadisələri ilə bağlı olan bir şeylərdir. Sadəcə bir neçə yazıdır burada. 3 jurnalist, 4 jurnalist arasında bölüşdürüblər bu yazıları. Yəni, mən istintaqa çağırılan vaxtı şahid kimi dindiriləndə 9 yazı mənim qarşıma qoyulmuşdu. Amma sonunda 2 yazı ilə mənə iddiam verildi. Digər yazılar isə digər həmkarlarım arasında bölüşdürülüb 2-2. Yəni, görülür ki, bu məni susturmağa, mətbuatı susturmağa və yaxud da qorxutmağa hesablanmış bir addımdır. Oldu, çox